Cumhuriyyətçi və antifaşizm cəbhəsinin yaranma zərurəti. Təbriz, 7 İsfənd 1404. Azərbaycan sivil fəallarının 2-ci fikirdaşlıq konferansının qərarları. İnsan hüquqları uluslar arasında tanınmış prensiplər və konvansiyonlara istinadən insan kəraməti, hüquq bərabərliyi və bütün vətəndaşların siyasi iştirak haqqını vurğulayaraq, hər zaman azadlıq və ədalət carçısı olmuş Azərbaycan hərəkətinin ana sənədlərini nəzərdə alaraq və ölkənin mövcud durumu və vətəndaşların təhlükəsizliyinin qorunması zərurətini nəzərən diqqətə alaraq, yazılan qətnamə təid və təsbib olunur. 1-ci bölüm Əsas prensiplər. Maddə 1. Bu konferans dil, din, kültür və kimlik baxımından çox tərkibli İranın tanınmasının vacibliyini vurğulayır və bütün məzhəbi etiqadi qrupların və kültürel etnik toplumların hüquqi bərabərliyinin təmin olunmasını, müasir milli birliyin gerçekləşməsi, ərazi bütünlüyünün qorunması və davamlı inkişafın əldə edilməsi üçün ön şərt hesab edilir. Maddə 2. Bu konferans mərkəz çevrə uçurumunun azadılması və ümumi iştirakın güclənməsi məqsədi ilə ölkənin idarə quruluşunda yenidən baxış və dəyişiklik edilib, torpaq bütünlüyü çərçivəsində qeyri-mütəmərkəz mekanizmlərdən faydalanmağı bugünkü toplumun əsas zərurətlərindən sayır. Maddə 3. Bu konferans cumhuriyyətçilik prensipləri, qanun üstünlüyü, hakimiyyətin dinç yolla əl dəyişdirməsi, söz və ifadə özgürlüyü, təşkilatlanma və hizblənmə azadlığı, siyasi pluralizm və qadınların hüquqi bərabərliyi üzərində ayaq dirədiyini bəyan edir. 2-ci bölüm mövcud vəziyyətin dəyərləndirilməsi. Maddə 4. Bu konferans hesab edir ki, ölkənin iqtisadi, siyasi və sosial sorunlarının önemli bir bölümü iktidarın fundamentalist siyasətləri və verimsiz idarəçiliyindən qaynaqlanır və xalqın bilinçli və barışçıl iradəsinə dayanan dəyişikliyini vurğulayır. Maddə 5. Bu konferans son etirazlar zamanı yaşanan şiddətli davranışlardan nigaran qaldığını dilə gətirirkən, pluralizmi danan, rəqiblərini aradan qaldıran, şiddət və terror təhdidində bulunan, totaliter yanaşmaları yayınlayan və səltənətə geri qaytaran hər növ siyasi söyləm və ya axımı demokratik prensiplərə aykırı və güvənliklə torpaq bütünlüyünə təhdid olaraq dəyərləndirir. Maddə 6. Bu konferans sosial uçurumun dərinləşməsi, iç gərginliyin artması və təhlükəsizliyin zəifləşməsinə gətirib çıxara bilən zorakılıq, dışlayıcılıq və terrorçuluq qarşısında ayıq-sayıq olmağı uyarı verir. 3-cü bölüm Qərarlar və çağırış. Maddə 7. Bu konferans vətəndaşların güvənliyinin qorunmasını, siyasi şiddətin önlənməsini və hər növ aşırılıqla mübarizəni ziyalılar, sivil fəallar və siyasi örgütlər üçün ortaq vəzifə kimi görür. Maddə 8. Bu konferans mövcud həssas şəraitdə cumhuriçi və antifaşizm vahid cibhənin yaranmasını stratejik və qaçınılmaz bir zərurət elan edir. Maddə 9. Bununla Azərbaycan və bütün İran üzərə hamı ziyalıları, fəalları, sivil və siyasi quruluşları ortaq hərəkət edib, barışçıl işbirliyi ilə cumhuriyyətin gerçekləşməsi və demokratik mekanizmlərin qorunması üçün ortaq çaba göstərməyə çağırılır. Bu qətnamə 7 İsfənd 1404 tarixində Təbriz şəhərində keçirilmiş 2-ci Azərbaycan mədəni fəalların fikirdaşlıq konferansında əksəriyyətin oyu ilə qəbul edilmişdir.